Pois, Rajax, Vasquez, Clube, Brique, Slavia Praga, Шампус, Лиапи, Лайпско, Лау. Hi, my friends.
Déjame agregar aquí. Yavrularına sebze sağlamak için.
Bu baxımdan psixoloji cəhətdən Qarabağda problem var idi. Üstəlik, bayaq da danışdıq, rəqibin baş məşqçisinin yeni olması və komandaya çox yaxşı motivasiya. Planlandırmışdı. Bu baxımdan da ki hesab bəlkə də Ajax-ın işinin çox çətin olduğuna dəlalət edə bilər, müəyyən qədər bir fikir yarada bilər. Əslində elə deyil. Ajax 3-1-i yaxalamışdı həmin görüşdə və artıq mərhələni aşağı-yuxarı təmin eləmişdi. İkinci qolu buraxanda, PAOK ikinci qolu vuranda artıq çox gec idi və bir növü belə desək, inanılmaz bir nəticəyə ehtiyac var idi. Belə ötən il Çempionlar Liqasından bəlkə də Tottenham-ın Ajax-ı keçdiyi tərz bir möcüzəyə ehtiyac var idi. Və bir qədər də Hollandiya çempionunun 3-cü təsifat mərhələsindən başlaması məsələsini müzakirə eləmək olar məncə. Hollandiya çempionu 3-cü təsifat mərhələsindən başlayır. Yəni bu da yəqin ki çox maraqlı bir necə deyərlər, gərdişdir. Doğrudan da, yəni Hollandiya çempionu və Ajax ötən il Çempionlar Liqasının yarı finalçısı. Yəni razılaşarsınız ki, yəqin ki, Çempionlar Liqasının yarı finalçısı olmaq, Avropa Liqasının qalibi olmaq qədər dəyərlidir. Təbii, indi ortada status var, həmin o statusdan kənara çıxmaq olmur. Amma yarı finalçı 3-cü təsifat mərhələsindən başlayır, Avroliqanın qalibi birbaşa qrup mərhələsindən başlayır. Ümumiyyətlə, bu məsələyə münasibəti biz necədir? Yəni, bu, biraz bundan bağlı danışmaq olur. Belə deyək də, Ajax həm Hollanda çempionudur, həm də son mövsüm bunlar Çempionlar Liqasında yarı finala qədər gedib çıxdılar, hətta finala çox yaxın idilər. Tottenham belə deyək, möcüzə reallaşdırıb səfərdə qələbə